Yəni Mət bəy, həqiqətən də gözlənilməz hadisədir. Yəni baxmayaraq ki biz Rusiyadan hər şey gözləyirik, amma hazırki siyasi kontekstdə bir halda ki Azərbaycan hakimiyyəti tam olaraq sığınıb Rusiya avtoritarizminə və faktiki bütün xarici siyasət addımlarını Moskva ilə razılaşdırır. Heç bir ciddi arada mübahisəli məqam qalmayıb. Hər iki dövlətin rəhbərliyi öz aləmində qərblə mübarizə içindədirlər. Hər iki dövlətin rəhbərliyi Cənubi Qafqaza qərbi buraxmamaq məsələsində müttəfiqdirlər və belə bir məqamda Rusiya tərəfindən Azərbaycana faktiki arxadan zərbə vurulması əlbəttə ki, o qədər də məntiqli deyil və gözlənilən deyildi. Amma mən qəsdən bu ifadəni işlətdim ki, bu arxadan vurulan zərbədir. Çünki Rusiya rəsmi olaraq Azərbaycana müttəfiq hesab olunur. Biz indi bunu belə saymasaq da İlham Əliyev belə bir bəyanat imzalayıb. Və bu günlərdə İlham Əliyev öz çıxışlarında birbaşa yenidən Rusiyanı müttəfiq olaraq adlandırır. Yəni bir var ki, 2-3 il bundan qabaq bir sənəd imzalanıb, bəlkə o biraz köhnəlib, aktuallığını itirib. Bir də var ki, elə 2 həftə bundan qabaq yenidən müttəfiq olaraq Rusiyaya müraciət edib və dediyim kimi, bütün maraqları da hazırki anda üst-üstə düşür. Amma buna baxmayaraq Rusiya nə edir? Rusiyanın Xarici İşlər Nazirinin müavini BMT Təhlükəsizlik Şurasının daimi olmayan müvəqqəti BMT Təhlükəsizlik Şurasının iki cür üzvləri var. Daimi üzvləri var, bir də seçilən müvəqqəti üzvləri var. Braziliya həmin o müvəqqəti üzvlərdən biridir və Rusiya ilə də müəyyən mənada dialoq içindədir. Demək ki, tam bir mənalı şəkildə Rusiya ilə yaxın olmasa da, amma Rusiyanın danışa biləcəyi az sayılı ölkələrdən biridir. Və Rusiyanın Xarici İşlər Nazirinin müavini həmin dövlətin, Braziliyanın, Rusiyadakı səfri ilə Qarabağdakı vəziyyəti müzakirə edir. Bu çox ciddi bir hadisədir və artıq buna İlham Əliyev cavab verməlidir ki, o deyir ki, Qarabağ problemi bitib, tarixdə qalıb. Bəs onun müttəfiqi nəyə görə buradan çox-çox uzaqlarda olan, regionla heç bir əlaqəsi olmayan Braziliya ilə Qarabağı müzakirə edir? Nəyə görə? Və həm də kontekstə baxın. Deməli, bu Rusiyanın rəsmi informasiya agentliyi deyir ki, Qarabağla bağlı müzakirələri ona görə aparıblar ki, BMT Təhlükəsizlik Şurasında müzakirə olunacaq Qarabağla bağlı məsələ. Nə deməkdir bu? Rusiya mı təklif eləyəcək Qarabağla bağlı məsələnin BMT Təhlükəsizlik Şurasına çıxarılmasını? Mən bilirəm ki, təqribən bir 20 gün bundan qabaq Fransanın Xarici İşlər Naziri belə təşəbbüs göstərmişdi ki, Qarabağla bağlı BMT Təhlükəsizlik Şurasında hansısa müzakirələr aparılsın. Ona Azərbaycan hakimiyyəti sərt reaksiya vermişdi. İndi baxaq görək, Rusiyanın da belə bir təşəbbüsünə Azərbaycan hakimiyyəti həmin o sərt reaksiyanı göstərə biləcəkmi? Və nəyə görə çox maraqlıdır? Ermənistanın müttəfiqi olan de facto Fransanın hardasa başa düşmək olar ki, o Qarabağla bağlı BMT Təhlükəsizlik Şurasında müzakirələr aparılmasını istəyir. Məqsəd də odur ki, yəni Qarabağda ermənilərin qaytarılması ilə bağlı Azərbaycanın üzərinə hansısa beynəlxalq öhdəliklər qoyulsun. Yəni Azərbaycan onsuz da deyir ki, qaydan qayıtsın, əgər bizim qanunlarla yaşamaq istəyirsə qayıtsın. Amma Fransanın istədiyi budur ki, BMT Təhlükəsizlik Şurasındakı müzakirələrdən sonra Bakının üzərinə öhdəlik kimi qoyulsun ki, sən onların qayıtması üçün şərait yaratmalısın. Bunu başa düşdük ki, bu Ermənistanın tərəfdarıdır. Bəs rəsmi Bakının, Azərbaycan dövlətinin, belə deyək də, indi bugünkü təmsilçilərinin özlərinə müttəfiq seçdiyi Rusiyanın hansı marağı var ki, bu məsələ çıxarılsın BMT Təhlükəsizlik Şurasına? Bəlkə bu maraq ondan ibarətdir ki, Rusiyada BMT Təhlükəsizlik Şurasındakı müzakirələri və Qarabağla bağlı mübahisələrin, münaqişənin bitməməsini özünə fürsət bilir ki, ilişib Qarabağ ərazisində öz ordusunu saxlasın, bu çıxır ortalığa. Onsuz da İlham Əliyev ordunu buradan hələ ki çıxarmır. Amma görünür ki, Rusiya daha uzun müddətli və özünə sərf eləyən təminat yaratmaq istəyir. Yəni bir var ki, heç bir zəmin yoxdur, heç bir əsas yoxdur Rusiya ordusunun Qarabağda qalmağına. Hətta biraz da gülünc və yersiz görünür bu ordunun orada qalmağı. O qədər aciz duruma düşüblər ki, hamını özlərinə güldürəcək bəhanə irəli sürürlər ki, bəs
erməni separatçılarının təhvil verdiyi silahları mühafizə eləməkdən ötürü, onlara qoruq üçün biz burada qalmışıq. Nə qədər gülünc, özünə hörmət eləyən dövlət, ordu belə açıqlamalar verməli deyil. Görünür ki, bu vəziyyətdən çıxmaq üçün onlar da maraqlıdırlar ki, Qarabağla bağlı müzakirələr bitməsin. BMT Təhlükəsizlik Şurasına çıxsın, orada haradasa Azərbaycanla bağlı müəyyən bir kompromisa gəlib öz aralarında Qərb ölkələrinə Rusiyanın razılığı ilə müəyyən bir Azərbaycan üzərinə öhdəliklər qoyulsun və bu da əsas yaratsın ki, Rusiya desin ki, baxın, orada problem hələ bitməyib. Bizim orada dırnaqarası sülh məramlarımız hələ qalmalıdır ki, bəlkə ora ermənilər qayıdıb gəldilər. Qayıdıb gələn ermənilərin təhlükəsizliyinə biz orada təminat verməliyik. Görürsünüzmü bunların marağını? Yəni, nə qədər ki, o kağızı imzalayıblar ki, Azərbaycanla Rusiya güyə müttəfiqliyi, amma bu müttəfiqlik sözdə müttəfiqlikdir. Və Rusiya hər şey eləyir ki, bizim bitməsini istədiyimiz Qarabağ münaqişəsi heç cür bitməsin. Uzanıb geçsin, illərlə uzanıb geçsin. Heç belə həmin o erməni əhali bəlkə qayıtmayacaqsa da, yaxud qayıtsa da artıq Qarabağda etnik separatizm üçün, silahlı separatizm üçün imkanlar olmayacaqsa da, amma ən azı siyasi müstəvidə bu mübahisələr qalsın ki, Rusiya da özünün regionda mövcudluğunu qoruyub saxlaya bilsin. Bilirsiniz, bu Azərbaycan hakimiyyəti üçün də ciddi bir siqnaldır. Onların söykəndiyi, baxın, Rusiyaya söykənməkdən ötürü, Rusiyadan bir sağol almaqdan ötürü İlham Əliyev hakimiyyəti bütün qərbi qarşısına alıb. Avropa Birliyi ilə istədikləri sərt şəkildə danışırlar. Fransanın haqqında, Almaniyanın haqqında, bütün Avropanın haqqında, bütün qərbin haqqında hər cür sözlər, ittihamlar irəli sürülür. Rusiyanın könlü xoş olsun və Rusiyada deməli Azərbaycan üçün görün hansı sürpriz hazırdır. Rusiya özü də istəyir ki, bu münaqişə davam eləsin, bitməsin, sülh sazişi olmasın və Rusiyanın öz dırnaqarası sülh məramlarını regionda saxlaması üçün zəmin olsun. Bax, məsələnin mahiyyəti bundan ibarətdir. Azərbaycan hakimiyyəti bunu başa düşməlidir. Azərbaycan xalqı da fərqində olmalıdır ki, deməli, problem bitməyib. Çox təəssüf ki, problem ona görə bitməyib ki, hərbi hissəsi bitib sayaq. Amma siyasi baxımdan bitməyib, çünki Ermənistanla hər hansı bir sülh sazişi ortalıqda yoxdur. Və ümumiyyətlə, bu barədə də mən qısaca fikrimi bildirmək istəyirəm ki, baxın, iki negativ proses gedir Azərbaycan hərbi baxımdan Qarabağla bağlı o Qarabağdakı separatizmi ləğv eləyəndən sonra, oradakı o separatçı qurum tərksilah olandan sonra iki Azərbaycanın əleyhinə negativ proses gedir ki, Azərbaycan o barədə ciddi şəkildə düşünməlidir, hakimiyyət ciddi şəkildə düşünməlidir və onun qarşısı alınmalıdır. Biri ondan ibarətdir ki, Ermənistan silahlandırılır. Bu barədə əvvəlki proqramlarda danışmışıq, mən daha detallı şəkildə danışmaq istəmirəm. Ermənistan silahlandırılır, Qərb ölkələrinin silahları ilə, müasir silahlarla silahlandırılır və prinsip etibarı ilə nə qədər ki, bizim aramızda sülh sazişi yoxdur, Ermənistanın silahlanmağı Azərbaycanı narahat etməlidir. Bax, bu birinci təhlükə. İkinci təhlükə isə hər nə qədər də olsa ki, biz oradakı bu etnik separatizmin silahlı qanadını ləğv eləmişik. Onlar tək silah olublar. Hərçənd ki, məlum olur ki, indi silahlar bizim orduya yox, Rusiyaya təhvil verir. Rusiya hələ də həmin o bizim güya təhvil aldığımız silahlardan istədiyimiz kimi istifadəyə imkan vermir. Bu da başqa bir absurddur. Bunun artıq izahatını Azərbaycan hakimiyyəti verməlidir. Bu necə tərk silahdır? Dünya belə tərk silah görürmü ki? Səninlə savaşan tərəf tərk silah olur. Güya silahlarını təhvil verir, amma sənin o silahları almaq, ondan istifadə eləmək, yaxud onları ləğv eləmək imkanın olmur. Bu ayrıca bir problemdir. Deməli, həmin hərbi qanad ləğv olunandan sonra da siyasi baxımdan problemin həllinə imkan verilmir və nə hərb, nə sülh münasibətləri davam edir. Beləliklə, Azərbaycanla Ermənistanın arasında hər zaman yeni bir müharibənin çıxması üçün zəmini qoruyub saxlayırlar. Baxın, Azərbaycan xalqını narahat eləməli olan bu məqamdır. Ona görə də hesab edirəm ki, hər iki təhlükəni aradan qaldırmaq üçün Azərbaycan hakimiyyəti tələsməlidir. Bir halda ki, masada Brüssel prosesinin nəticəsi olaraq Azərbaycanla Ermənistanın sülh sazişi imzalanması üçün hazır variant var və həmin variant
Azərbaycanla Ermənistanın hər ikisinin qarşılıqlı şəkildə bir-birinin ərazi bütövlüyünü tanımasını nəzərdə tutur. Yolların, bütün kommunikasiyaların açılmasını nəzərdə tutur. Bir-birinə qarşı hər hansı bir daxili siyasəti ilə bağlı iddia irəli sürmür. Yəni Ermənistan tərəfindən Qarabağla bağlı bizə qarşı hər hansı bir tələb yoxdur o sazişdə. Və beləliklə o saziş bizim dövlət maraqlarımızı qane edir. O sülh sazişini imzalamaq lazımdır. Sürətlə ki, nə bizi BMT Təhlükəsizlik Şurası vasitəsilə siyasi baxımdan şantaj eləyənlərə şans verməyək ki, müharibəni nə zamansa bir daha bizim torpaqlarımıza qaytara bilməsinlər. Nə də Ermənistanın silahlanmasının günün birində 3-cü Qarabağ savaşı ilə nəticələnməsinə imkan verməyək və belə bir savaş əgər kənardan təxribatlar nəticəsi ilə çıxarsa, həmin o müasir silahların artıq Azərbaycanın igid əskər və zabitlərinə tuşlanmasının qarşısını alaq. Yəni, o müasir silahlarla silahlandırılacaq Ermənistanın şansı olmalı deyil bizimlə vuruşmağa. O şansı onun əlindən almaq üçün biz nə etməliyik? Daha yetər. Bizim savaşımız nədən ötürü idi Ermənistanla? Bu 35 illik dava Qarabağdan ötürü idi. Qarabağı Azərbaycan ordusu azad eləyib, Qarabağda bizimlə vuruşan həmin o separatçılar tək silah olublar. Ermənistanın rəsmi hakimiyyəti bizə heç bir ərazi iddiası irəli sürmür. Hətta gördünüz ki, bu yaxınlarda elan elədilər ki, Azərbaycandan qaz da ala bilərik, ilin axırına qədər Azərbaycanla sülh sazişi də imzalaya bilərik. Deməli, Azərbaycan tərəfi də prosesi maksimum sürətlə aparmalıdır və kənardan bulanıq suda balıq tutmaq istəyənlərə bu şansı verməməlidir.